Bəli, Azərbaycan və Türkiyə arasında bağlanan hərbi sahədə əməkdaşlıq haqqında sazişə əsasən iki ölkənin silahlı qüvvələrinin təlimi keçirilir. Manevrlərdə müxtəlif qoşun növlərinin şəxsiyyəti, döyüş və xüsusi təyinatlı mühəndis istehkam texnikası həmçinin hərbi aviasiya vasitələri iştirak edir. Havadan və qurudan bütün qoşun növləri start vəziyyətinə gətirilib. Hədəf şərti düşməndir. Məlumat daxil olan kimi vahid komandanlıq altında birləşən Azərbaycan və Türkiyə Silahlı Qüvvələrinin mənsubları senariya uyğun olaraq hərəkətə keçir. İlk olaraq bütün istiqamətlərdən aviasiya vasitələri bombardumana başlayır. Şərti düşmən hədəflərinə aviasiya və artilleriya zərbələri endirildikdən sonra mühəndis qoşunları və digər qoşun növləri hazırda şərti düşmən hədəflərinin olduğu nöqtələrə zərbələr endirir. Əvvəlcədən qurulan plana uyğun olaraq döyüş meydanında Azərbaycan və Türkiyə Silahlı Qüvvələrinin xüsusi hazırlıqlı əskər və zabitləri şərti düşmənin birinci eşalonunu darmadağın edir. Eyni anda havadan göstərilən dəstək isə düşmən üçün gözlənilməz olur. Düşmənin dayaq məntəqələri, hava hücumundan müdafiə nöqtələri, artilleriya və aviasiya ilə dəqiq zərbələr endirilərək məhv edildikdən sonra bütün qoşun növü dərinliyə doğru əks hücum əməliyyatlarının icrasına start verir. Geniş ərazini əhatə edən prosesdə uzaq mənzilli toplar, qratlar, raketlər və mina atanlar, habelə Azərbaycan və Türkiyə bayraqları altında irəliyən tanklar eyni anda zərgər dəqiqliyi ilə bütün hədəfləri yerinə bir edir. Gündüz vaxtı nümayiş etdirilən güc gecənin qaranlığında iki qat artırılır. Düşmənin ağla gəlməz tələləri xüsusi təyinatlıların iştirakı ilə vaxtında aşkar edilərək zərərsizləşdirilir. Beləliklə, Azərbaycan və Türkiyə Silahlı Qüvvələri qarşıya qoyulan məqsədə çatır. Uğurla yerinə yetirilən bu təlimlər əsasən qoşunların qarşılıqlı əlaqədə fəaliyyətləri zamanı döyüş uzlaşmasını təmin etmək, idarə etmənin təkmilləşdirilməsi, təcrübə mübadiləsi və şəxsiyyətin peşəkarlığının artırılmasına yönəlib.